hissələrindən danışacaq indi nidanı. Nida köməkçinin hissələrindən biridir. Nidada da əzbərçilik tələb edir və bir də cümlədə mənasına görə nidanı tapmaq burada elə bir böyük bir şey yoxdur. Keçək nidaya. Nida ümumiyyətlə nida nədir? Nida danışanın his və duyğularını bildirir. Nidalar qorxu, narahatlıq bildirənlər var. Vay, oh, ah və s. Şadlıq, sevinç bildirənlər var. Ura, sevinəndə deyir, bəh, bəh. Belə. Çağrış bildirənlər var. Ey, ay, ah, hey və s. Qəm-kədər bildirənlər var. Ah, ey, of. Bunlar qəm-kədər bildirir. Nifrət və istehza bildirənlər var. Tü, sonra xaxa və s. Bunlar isə nifrət və istehza bildirir. Keçək nida cümləyə üç yerində gələ bilir modal sözlər kimi. Özündən əvvəldə gəlsə özündən sonra virgül qoyulur. Ortada gələndə nidanın hər iki tərəfindən virgül qoyulur. Nida sonda gələndə özündən əvvəl virgül qoyulur. Məsələn, tutaq ki, deyirəm ki, nə edeyim sizə? Vay, vay, nə yaman müşkülə düşdük? Nə yaman müşkülə düşdük? Müşkülə düşdük. Baxın, burada düşdük. Baxın, burada nidadır. Cümlənin əvvəlində gəldi, özündən sonra virgül qoyulur. Nidadan sonra dedi ki, nida cümlənin əvvəlində gəldi, virgül. Ortada gəldi, hər iki tərəfdən, axırda gəldi, sonda. Nidada bir şeyə diqqət edəcəksiniz. Çağrış nidaları istisnadır. Bu, mütləq testdə düşən yerdir. Çağrış nidaları istisnadır. Çünki çağrış nidaları tək işlənmir. Xitabla bir yerdə işlənir. Və virgül xitabdan sonra qoyulur. Məsələn, deyirəm ki, tutaq ki, Ayşa, Ayşa, düz otur. Baxın, düz otur. Baxın, ay nidadır. Biz də dedik ki, nidadan sonra virgül qoyulur əvvəldə gələndə. Bircə çağırış nidalarıdır ki, çağırış nidası xitabla bir işlənir. Ona görə daha çağırış nidasında yox, gəlir xitabdan sonra virgül qoyulur. Yəni, bu istisnadır. Bir də sizə bir şey deyim. Çağırış nidalarından ey. Bəzən E-də E-y çağırış nidası xitabla işlənir. Məsələn, deyirəm ki, E-y olsun. Həmişə bu misalı çəkirəm. E-y olsun. Hara belə? Hara belə? Baxın, çağırış nidasıdır. Özündən sonra xitab gəldi. E-y olsun. İkisi bir yerdə yolçudan sonra virgül qoyuldu. Bəzən E-in özün xitablaşdıra bilərik və onda virgül qoyula bilər. Məsələn, bax, onda E-y xitab kimi deyəcəm. E-y. Yolcu, yolcu, hara belə? Onda baxın, xitabda E-dən sonra virgül qoydum. Yəni, bir dən burasını təkrar edirəm, diqqətli olun, testdə düşən yerdir. Xitab, nida. Çağırış nidası istisnadır ki, çağırış nidası xitabla bir yerdə işlənir və çağırış nidasından sonra virgül olmur. Gəlib xitabdan sonra qoyulur. Ay uşaq, düz odur. Uşaq xitabdır. Çağırış nidası xitabla bir yerdə işlənir və virgül qoyulur xitabdan sonra. Daha çağırış nidasında qoyulur. Çağırış nidasının içərisində bir də ey istisnadır ki, ey xitabsız da işlənə bilər. Onda eyin özün xitab kimi işlədirəm. Yəni, bax, ey olsun, hara bilə. Yenə də çağırış nidasıdır və mən virgül qoymadım, düz elədim. Sualda mənə desə ki, əgər desə, deyəcək ki, hansı nidadan sonra virgül qoyula bilər? Zatən bütün nidalarda virgül olmalıydı. Çağırış nidasında virgül olmamalıydı. İndi mənə deyir ki, virgül qoya da bilərsən, deməli, çağırış nidasında E-yi axtaracaq. Çünki E-yi qoya da bilərsən desə, onda çağırış nidasını xitablaşdırıram da. Deyirəm ki, yolcu, hara belə? E-dən sonra virgül qoyuram. Əgər mənə desə ki, qoya da bilərsən, qoya da bilərsən kəlməsi desə, siz E-yi axtaracaqsınız. Yenə də təkrar edirəm. Çağırış nidasında virgül olmur. Qoya da bilərsən desə, E-yi çağırış kimi işlədə bilərəm. Yolcu, hara belə? Və onda virgül qoyacam. Nidalarda belə, bir də nidalar quruluşca sadə və mürəkkəb olur. Sadə nidalar, məsələn, E-y elə sadə nidadır. Mürəkkəb nida, məsələn, xaxa. Görürsünüz? Xaxa. Bu, mürəkkəb nidadır. Və yaxud da bəh-bəh, mürəkkəb nidadır. Bu, sadə və mürəkkəbdir. Keçək nidaların amonimliyi. Nidaların amonimliyindən nə deyim? Məsələn, ah. Ah amonimdir. Bir var, ah keçən günlər. Burada nidadır. Bir də deyirəm ki, ahın göylərə. Burada isim kimi işləndi. Sonra ox. Ox amonimdir. Bir var deyirəm ki, ox. Ürəyim
partlayır. Burada nidadır, həyəcanımı bildirdi axı. Bir də deyirəm ki, atılan ox geri qayıtmaz. Atılan ox nə isim kimidir? Sonra nə edim? Hey deyim, hey. Hey, bir var taqət mənasında deyirsə ki, heyim kəsildi. Taqət mənasında isim kimi. Bir də deyirəm ki, hey, iqidə yaraşmaz arxadan vurmaq. Hey, çağırış nidasıdır. Orada nida kimi işləndi. Sonra uyu deyim, uy. Bir var deyirəm ki, uy, barmağım ağrıdı. Məsələn, nəsə bir şey olandı deyirsə, uy, əlim yandı. Uy, burada nidadır. Müəllimə gülür. Bir də deyirik ki, nəsə uymaq, hansısa bir sözə uymaq. Ya paltar mənə uyğundur. Uyğundur sözündə sözün kökü uymaq feilidir. Uymaq. Deməli, feil kimi işlənir. Sonra sizə hansını deyim? Vay deyim, vay. Vay bir var, yas mənasında. Vay düşdü, yas düşdü. Yəni, vay. Bir də deyirəm ki, vay, vay, gör nə elədi. Burada sən nidadır. Ax, elə ax sözün götürüm. Ax. Bir var feil kimi. Axmaq, nə etmək? Ax. Axmaq, sifət kimi axmaq demədim, ha. Dedim yəni ki, suyun axmağı. Ax, nə et, ax. Bir də deyirəm ki, ax, keçən günlərimi qaytaraydılar. Burada nida kimi. Belə, yəni nida da belə, nidanı cümlədə tapmalıyıq daha çox. Çünki hiss həyəcan bildirdiyinə görə nidanı cümlədə testin içərisində tapmaq daha yaxşıdır. Belə oldu, sağ olun.